Aziz dostlar, bilirəm her biriniz halk olarak, millet olarak narahatsınız. Biz geldik Ağayev Fariz kardeşimizin ziyaretine. Lətafət xanım da buradadır, Ruhi bəy de buradadır. Bakıdan Kamil kardeşimiz de narahatdır. Ve diğer qazi kardeşlerimiz, dostlarımız hamısı buradadırlar. Qaranlıqda həyətdə xeyli insanlar var. Bəli, qaranlıq həyətdə xeyli insan var. Deməli, kardeşimizle bağlı dövlətimiz, Allah kömək olsun, her bir adımı atır ve atacak da. İnşallah sentyabr ayının 27-si. Əlilliyi də təsdiq olunacaq və ondan sonra Yaşat Fondu da qardaşımıza dəstəyini göstərəcək. Yeri gəlmişkən gözəl balasıdır. Yəni heç bir şeydən nigaran olmayın. Cəllabadın icrasından da niyə incimirik? Qardaşlar, 9 aydır bilirsiniz Cəllabad rayonu icra hakimiyyəti yoxdur. Rafiq Cəlilov, səhv eləmirəmsə, 5 gündür, 6 gündür vəzifəyə təyin olunub və qazilərimiz özü də təsdiqləyə bilər. Adam 5 gündür vəzifəsini oturub və 5 gündür qazi və şahid hallarındadır. Dəstəklərini də göstərirlər, göstərəcəklər də Allahın köməkliyi ilə. Biz gəldik ki, biləsiniz ki, bu qardaşın yanındayıq, hər birimiz. İndi qardaşa bacardığımız nə varsa, indi qardaş, bax, bərki başdan deyim, bayaqdan davamız nəyin üstündə gedir, biz açığı deyim, dammayacağıq, maliyyə yığıb gətirmişik. Nə bilim, bir qardaş 1000 yığıb gətirib, mənim əlimdə mən dammayacağım, hal-hazırda 2000 manat mənim əlimdədir. Hələ də kartıma gəlməkdə davam edir, indi bəlkə də 500-300 yenə yığılıb. Heç mən bir sənə təklif eləmək Bəli. İstəyirəm. Bax, Fariz qardaşımızın adına açdım o hesabı ki, gəlsin pul. Və kim istəyirsə, bax, Fariz qardaşımızın bir balası var. O da gələcəyin əskəridir. Əlbəttə. O da bütün oğulları Allah qorusun, övladlarımızın hamısını Allah qorusun. Biz təklif edirik, Fariz qardaşımız yox desə də, bax, bu həyəti abadlaşdırsınlar, evi abadlaşdırsınlar. Onun oğlu gözəl şəraitdə yaşasın, həli. Gözəl oxusun, gözəl təhsil alsın ki, cəmiyyətimiz üçün gözəl bir övlad yetişsin. Mütləq. Çox xahiş edirik, Fariz yox deyil. Amma biz xahiş edirik, gəlin, bax, həyətdə işıq belə yox. Fariz, ruh mənim. To elektrik işıqları adamı başına, adam başına deyil, uşaq hər an tok vura bilər. Fariz o qədər qürurlu qardaşımızdır. Çox qürurlu insandır. Amma biz də onun qardaşıyıq, sizlər də onun qardaşısınız, bacılarısınız. Axıra qədər bu qardaşın yanında olacaq, yenə deyirəm, burada biz dövlətin əleyhinə getmirik, estağfurullah, dövlətim bütün lazım olan addımları atır və atacaq da, biz də vətəndaş görəvimizi, misal üçün bilirsiniz də bizim qazilərimiz, şəhidlərimiz hamısı bax, deyib, belə çomalardan çıxıblar, belə kasıb ailələrdən çıxıblar. Biz də gəlmişik ki, qardaşımıza yox, qardaşımız balasına dəstək olaq. O bizim qardaşımızdır, o uşaqdır, onun balasıdırsa deməli bizim də qardaşımız balasıdır. Var gücümüzlə. Hamı, burada tək mən yox. Bakıdan Kamil Zeynallı da, Ruhi müəllim də, bax bu qardaşlarım da, qazi qardaşlarım, dostlarımız, hamımız Göytəpə, hamımız dəstəyimizi göstərəcəyik, hər bir şəraitdə qurulacaq. Allah dövlətimizi qorusun, hər şeyi dövlətin üstünə atmaq olmaz. Mən də sizdən bir ana kimi xahiş edirəm, tez bir zamanda, qısa bir vaxtda, bax bizim bu gül balamızın şəraitini gözəl elə, bu ev abadlaşsın, ucalsın, gözəl bir ev olsun, həyəti olsun, işıq olsun. Xahiş edirəm, əziz dostlar, qardaşlar, gəlin, qazi